Dəyərli izləyicilərim, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərindəyik. Nizami Gəncəvi küçəsində 3 otaqlı, əla təmirli, qoşadaşla tikilmiş, çox keyfiyyətli və müsbət auralı bir 3 otaqlı ev çəkib göstərəcəm sizlərə. Əla bir evdir, dəyərli izləyicilər. Gözəl bir yerdə yerləşir. Evə gələn yol asfalt yoldur. Dəyər zəhmət olmasa göstər. Evimizin belə bir gözəl həyəti var. Bir maşın rahatlıqla daxil olur həyətə. Ağlay daşlarla üzlənir. Yerdən kürsülüdür. Gördüyümüz kimi yerdən kürsülüdür. Kombisi burada quraşdırılıb. Tam yaşayışlı evdir, təcili satılır və əşyaları ilə birlikdə satılır. Evin kənarında belə bir yerdə var. Daxil olacaq evin içərisində sizə ətraflı məlumat verəcəm. Bir daha həyətə nəzər yetirək, belə bir gözəl həyət hissəsi var. Dəyərli izləyicilərim, evimizin giriş hissəsidir. Girişdə belə bir mətbəx yığılıb. Gördüyünüz kimi, gözəl mətbəx mebeli ilə təchiz olunub. Evdən yalnız və yalnız elektronik əşyalar götürüləcək. Digər bütün əşyalar evdə qalacaq. Real bazar qiyməti təyin olub evimiz üçün. Az sonra evimizin satış qiymətini deyəcəm sizlərə. Burada yerləşir. Qonaq otağı. Çox səliqəli şəkildə təmir olunub. Gözəl aurası var evimizin. Gördüyünüz kimi kondisionerinə qədər var. Elektronik əşyalar götürüləcək amma. Diqqətlə qulaq asın. Qalan bütün əşyalar hamısı qalacaq. Evimizin satış qiyməti dəyərli izləyicilər 65 min manatdır. Xırdalan şəhərində yerləşir. Gözəl bir ərazidə. Təqribən Heydərəli prospektinə 250-300 metrlik məsafədədir. Bu birinci yataq otağıdır. Pəncərlərin qarşısı açıqdır. Bir daha gedirəm. Qoşa daşla tikilib. Çox keyfiyyətli bir evdir. Bu isə ikinci yataq otağıdır. Burada isə yerləşir sanitar qovşaq. Bir daha qeyd edirəm satış qiyməti. 65 min manatdır. Dəyərli izləyicilər, evimizin sənədləşməsi notarial qaydada, asan kommunalda yerinə yetiriləcək. Diqqətinizə görə minnətdaram. Növbəti çəkilişdə görüşərik.